Azərbaycan İdman Jurnalistləri Federasiyası təsisçi üzvlərinin və idarə heyətinin birgə iclası keçirilib. Toplantının gündəliyinə qurumun adının dəyişdirilməsi, yeni üzvlərin qəbulu, idarə heyətinə yeni üzvlərin qəbulu və federasiyanın prezidentinin seçkisi məsələsi daxil edilib. Səsvermə nəticəsində qərar alınub ki, bundan sonra qurum Azərbaycan İdman Jurnalistləri İctimai Birliyi adlandırılsın və müvafiq sənədlər Azərbaycan Respublikası Ədliyyə Nazirliyinə göndərilsin. Həmçinin İdarə heyətinin üzvlərinin sayı 11-ə yüksəldilib. Səsvermə ilə Şəmsəddin Abbasov, Azər İsmail, Kənan Hakimov, Vüqar Nəzərov, Elmir Əliyev, Ayan Nəcəf və Ülker Abbasova qurumun idarə heyətinin yeni üzvləri seçiliblər. Firuz Abdullah təşkilatın vitse prezidenti, Elşən Məmmədov, Sənan Şəfizadə və Vüqar Zeynalov isə idarə heyətinin üzvü kimi fəaliyyətlərini davam etdirəcəklər. Ardınca idarə heyətinin qapalı iclası keçirilib. Təşkilatın idarə heyətinin yekdil qərarı ilə Azər İsmail birləyinin yeni prezidenti seçilib. Əlbəttə də